Sumqayıt sakinindən odlu silah və patronlar götürülüb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən İqaza verilən xəbərə görə Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsi əməkdaşlarına daxil olan məlumat əsasında keçirdikləri əməliyyat tədbiri nəticəsində Sumqayıt şəhər sakini Quliyev saxlanılıb. Şəxsi axtarış zamanı ondan 2 ədəd bıçaq aşkarlanıb. Ona məxsus Niva markalı avtomobilə baxış zamanı isə oradan AK-74 markalı avtomat patron sandığı və 27 ədəd patron aşkar edilərək götürülüb. Faktla əlaqədar Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 228-ci maddəsi ilə cinayət işi başlanılıb.